Razılaşmaya görə Rusiya bazada eyni vaxtda 11 gəmi və müdafiə üçün lazımı olan şəxsi heyəti yerləşdirə bilər. Hərbi bazanın olduğu sahilin dəniz və hava əmniyyətini Rusiya təmin edəcək. Müqaviləyə əsasən Rusiya sözü gedən bazanın tam səlahiyyətli sahibidir və 49 il heç bir icarə haqqı ödəməyəcək. Tərəflər arasında əlavə şərtlər ortaya çıxmayacağı təqdirdə müqavilənin müddəti daha 25 il uzadıla bilər. Eyni zamanda hərbi bazadakı rus hərbiçilərinin və ailələrinin diplomatik toxunulmazlıq hüququ olacaq.